Azərbaycan Dövlət Neft və Sənaye Universitetində lazer mərkəzi fəaliyyətə başlayır. Mərkəz regionda ilkdir. Texnologiyanın iş prinsipi yeyilmiş səthləri bərpa etmək üçün nəzərdə tutulan lazer başlıqların hazırlanmasıdır. Məhsul neft və yüngül sənayedə, eləcə də kənd təsərrüfatında avadanlıqların bərpası üçün istifadə oluna biləcək. Bu texnologiya müasir texnologiyadır, ən müasir texnologiyadır. Elə bir səth yoxdur ki, onun bərpasından məşğul olmasın. Yəni, çox dəqiqliklə, 0,1 mm dəqiqliklə səthə örtük çəkib onu əvvəlki vəziyyətinə qaytara bilir. Elə hissələr var ki, onu əllə qaynaqla, digər texnoloji proseslərlə bərpa eləmək mümkün deyil. Çox, məsələn, diametri 1 cm, cm yarım olan borudur. Biz ona daxildə metr yarım nüfuz eləyib dəqiqliklə orada o bərpa işlərini həyata keçirdə biləcəyik. Rektor bildirdi ki, bununla universitet ölkəyə dividendlər gətirəcək. Belə ki, Made in Azərbaycan brendi altında hazırlanan lazer başlıqlı robotlar təkcə daxili bazarın təmin olunması üçün deyil, həm də xarici bazarlar üçün nəzərdə tutulur. Bu sahənin öyrənilməsi və tətbiqi üçün 15 tələbə hazırlanıb. Onlar gələcəkdə ölkənin peşəkar lazer mütəxəssislərinə çevriləcəklər. Hər il 30 nəfər bakalavr və 5 nəfər magistrın bu işə cəlb olunması nəzərdə tutulur. Xəyali Əziz, Cavid Qədirov, CBC.